Bakıda salınan yeni parkın 70%-i meşə zolansı olacaq. Bakıda salınan yeni meşə tipli parkda son tamamlanma işləri aparılır. Məlumata görə, Yasamal rayonu Moskva prospekti 75 və 75A ünvanlarında yerləşən binaların arxasında salınan yeni parkda son tamamlanma işləri aparılır. Sözü gedən park və 4 hektardan ibarətdir. Ərazidə artıq yaşıl zolaqlar salınıb, istirahət üçün söhbət keçlər, idman qurğuları və uşaq əyləncə əraziləri də tam hazırdır. Yeni park Bakıda ilklərdəndir. Belə ki, meşə zonası parkın 70%-ini əhatə edəcək. Meşə tipli parkın 6 girişi nəzərdə tutulub. Əsas girişdə isə sakinlərin rahat əraziyə gəlib getməsi üçün avtomobil dayanacağı inşa edilir. Parkda təbii landşafta daha çox üstünlük verilib. Bu layihənin icrası sosial xarakter daşıyır və onun məqsədi paytaxtda aparılan abadlıq, quruculuq işlərinə tövbə verməkdir. Meşə tipli park paytaxtın ekoloji vəziyyətinin yaxşılaşdırılması, tədbirlərinin mühüm tərkib hissəsi olmaqla yanaşı, ətraf ərazilərdə yaşayan sakinlərin istirahətinin də yüksək səviyyədə təşkil edilməsinə geniş imkanlar yaradır. Xatırladaq ki, sözü gedən layihənin bir hissəsi olaraq Bakının şimal girişi də abadlaşdırılır. Abadlaşdırma işləri Moskva prospektində binalar və onların ətrafında aparılır. Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq şəhərin şimal girişinin abadlaşdırılması Bakı Şəhər İcra Hakimiyyətinin sifarişi ilə həyata keçirilir. Moskva prospekti 75 və 75A ünvanlarında yerləşən 2 binada layihəyə uyğun yenilənmə işləri aparılır. Sözü gedən ərazi Bakının girişi olduğu üçün orada estetik baxımdan abadlıq işləri aparılacaq. Abadlaşdırılacaq hər iki bina 6 blokdan ibarətdir. Hazırda burada ümumi istifadə olan 12 blok, dam örtükləri və fasadların əsaslı təmiri həyata keçirilir.